Budur Azərbaycan dövlətinin, Azərbaycan xalqının gücü. Başından elə zərbə vurduk ki, çətin ki ayılsınlar. Düşmanın belini qırırıq, qıracağıq. Bizim qabağımızda Ermənistan diz çökür. Qovuruq onları bizim torpaqlarımızdan. Bundan sonra da qovacağıq. Rədd olun bizim torpağımızdan. Cəbrayıl şəhəri azad edildi. Füzuli şəhəri. Zəngilan şəhəri bizimdir. Bəs verməyəcəkdi. Nə oldu verdi? Nə oldu qaçdı? Bütün dünya bunu gördü. Möhtərəm prezident, cənab Ali başkomandan, sizin əmrinizə əsasən Qubadlı şəhəri işğaldan azad olunmuşdur. Qubadlı Azərbaycandır. Bayrağımız bütün işğal edilmiş torpaqlarda qaldırılacaq. Qarabağ Azərbaycandır.